Salam dostlar, Sağlam Güz kanalına hoş gəlmisiniz. Çələkli kokteyl hazırlamaq istəyirik. Videoya başlamazdan əvvəl kanalımıza abunə olmağı unutmayın. Başlayaq videomuza. Bizim burada var kokos, kəsmik, yumurtanın ağı, çələk və süd. Bunları blender vasitəsilə qarışdırıb gözəl bir şeyk hazırlamaq istəyirik. Birinci əlavə edirik kokosu, sonra 300 ml südü əlavə edib 15-20 saniyə ortalama qarışdırırıq. Kokosun aromatik dadı olduğundan bu dəfə kokosu seçim etdik. Həmişə banan yaxud da başqa meyvələr istifadə edirdik. Sonra üstünə əlavə edirik 150-200 qram çələk, 200 qram kəsmik və yumurtanın ağı. Yumurtanın ağı protein baxımından zəngin olduğundan yumurtanın ağını əlavə edir. İstəsəniz etməyə də bilərsiniz. 30-40 saniyə qarışdırırıq ortalama. Gördüyünüz kimi gözəl rəngi də var. Sonra bunu qarışdırdıqdan sonra stəkanlara töküb sərin-sərin içə bilərsiniz. Hər kəsə xoş olsun. Videoyu bəyəndinizsə, bəyənib paylaşmağı unutmayın.